da hara gedirsən, elə belə də qayıdıb gəlirsən. Mən bilmirəm vallahi. Adi evimə telefon çəkdirmək istədim. Burada hamıya 40 manata məhlədə çəkdilər. Mənə çatanda deyir ki, 210 manat gətir, sənə də evə çəkim. Deyirəm, niyə görə? Mənim atam yox, qardaşım yox, vəzifəli atam olmayıb. Mən özüm dişimlə dırnağım bu evi düzəltmişəm. Niyə görə mənə çatanda belə oldu ki? Yoxdur, qayda qanun yoxdur. Hər yerdə yerli bazlıq, qohum bazlıq belə olmaz axı. Rəhimova İlahə Azərnəqliyyat İnşaat Şirkətindən şikayətçidir. Şikayətçi iş zamanı xəsarət aldığını, bundan sonra isə qanunsuz olaraq işdən qovulduğunu iddia edir. Ətraflı xanımın özündən eşidək. Mən Rəhimova İlahə 5-7-2017-ci ildə Azərnəqliyyat İnşaat MMC şirkətində işə düzəlmişəm. Müqaviləsiz işlədilmişəm. 9 mart 2020-ci ildə məni işdən çıxarıbdı Mahir Əliyev müdiriyyətim. Niyə görə? Mən bu 3 il müddətində orada işləyirdim, təmizlik işinə baxırdım. Ofisə su çıxmırdı, mən hər dəfə ora su qaldırırdım. Su qaldırırdım, bir gün qaldıranda 2019-un oktyabr ayında gördüm ki, dizimə nəsə ağrı, bərk ağrı oldu, qatdalandım. Dizim elə bir ki, qatdalandı, yıxıldım pləkanda. Durdum ayağa, gördüm ki, dizim bərk ağrıyır. Bu ağrı keçmədi. Yavaş-yavaş durdum, axsiya-axsiya, vedrələrə babım qoydum ki, bunlar əl üzdən yusunlar, ofisdə işləyənlər, işçilər. Həmən günü səhəri getdim səhər tezdən Aynə Sultanova yanında yerləşən Güvən Klinikasının həkimi Nicat həkimin yanına. Nicat həkim mənə MRT-dən məsləhət bildi, keçdim. Sonra özlərində rengindən keçdim. Mənə bildirdi ki, sən dizrə güc düşüb, Menski yırtıq əmələ gəlib. Mən də həmən o yırtıqla bağlı işdə gəldim katibə Xalidəyə dedim ki, Xalidə, bəs mənim vəziyyətim belədir. Mənə köməklik lazımdır, müdiriyyətə demək lazımdır. Mən işləyə bilmirəm, mənim ayağım ağrıyır, bərk ağrıyır. Bəs mən əməliyyata, həkim əməliyyata məsləhət bilir. 2 ayın pulunda mən müalicəyə vermişəm, rənginə vermişəm, MRT-yə vermişəm. Heç mənim evimdə uşağım var, yoldaşım 2013-cü ildə rəhmətə gedib, mən yetim saxlayıram, bu cür evdə yaşayıram, mənim imkanım yoxdur, evimi düzəldim, qabaqdan qış gəlir. 1993-cü ildə ev növbəsində oldum, ev ala bilmədim, öz gücümüzə işlədik, bunu elədi, yoldaşım öldü, qaldı yarımçıq. Mənim də bir tanışım apardı, məni bura işlə düzətdi. Heç nə, mən də orada bunların bütün işlərini görürdüm. Dedim ki, bəs mən köməklik lazımdır, mən əməliyyat olmalıyam. Bunlar başladı, mühəndisinə Nazilə attı, milliyyəti məlum deyil. Adı Nazilədir. Həmən bu katibə Xalidə ilə birləşdilər. Mən daha da ağır işlər gördürdülər. Kartobu kuxuniyə daşıtdırırdı mənə. Maşından düşən kimi Xalidəyə zəng vururdu ki, ona deyilə ofisdən işin qutarsın, gəlsin bunu daşısın mətbəxə. 20-30 kiloluq, 50 kiloluq kartobu mənə daşıtdırırdılar. Onunla belə bu Xalidə 1500 manat pul alır. Mənə deyirdi ki, gəl qonaq gəlirdi, falan kəs gəldi, gəl qabları yox. O, mən də çıxırdım bu fərkanla, gedirdim, yedim, bir gün qayıtdım, ay bala, mən niyə yumalıyam, sən bu qədər pul alırsan, bilirsən ki, mənim ayağım belədir. Bu vəziyyətə düşüb burada olub, bu idarədə olub. Dedi, bura bax, üstümə qışqıra, qışqıra dedi ki, müdür deyir ki, çıxsın burdan, rədd olsun. Məni işdən qovladılar, 9-u mart mən oturmuşam evdə. Uşaq saxlayıram, mən dolana bilmirəm, mənim ayağım yaxşı olsa mən gedib özümə bir iş tapıb işləyərəm və ayaqla da gedib işləyirəm, işləyə bilmirəm, işdən çıxıram, ağrıyıram. Ona görə ki, mən bu idarədə canımı qoymuşam, bunların bütün işlərini görmüşəm, müdürün bütün əynin başının hamısını mən təmizləmişəm, qapısına can. Və mən neyinə biləyim, ofisi təmizlə, bayrı şirkətin bütün həyətini təmizlə, mən neyinə, mən canımı qoymuşam burada, mənə katibiyə 1500 manat pul versəm, 1200 manat mənim ayağıma vermir ki, gedim əməliyyat olum. Qardaşına zəng elədim Tahir Əliyevə, dedim ki, bəs mənim vəziyyətim belədir. Dedi, bura bax,
Gündə sənin kimi 10 nəfər zəng eləyir. Hə. Mən dedim axı mən 10 nəfər deyiləm. Mən burada canımı qoymuşam, işləmişəm sənin işinlə, ay qardaş. Mən niyə işdən çıxadırsan? Mənə deyir ki, heydi. Get hara gedirsən get. Qaldım belə mən neyim ay prezidentimiz. Mən götürdüm Milli Məclisə ərizə yazdım sədrinə. Həmin o başıma gələn əhvalatı ora yazdım, göndərdim. Oradan da indiyinə kimi bir dənə nə hər gəldi, nə yoxdu, bir kağız gəlmədi. Ondan sonra prezident aparatına yazmışam. Yenə həmin sözləri yazdım. 5-5-ci ay 2020-ci ildə prezident aparatına yazmışam. Milli Məclisə də yazmışam. 14-4-cü ay 2020-ci ildə. Yəni ki, bunlar oxuyurlar, görürlər. Kağızı cırırlar, tullayırlar. Nədir ki? Niyə görə tullayırlar? Görürlər, bunların yerlisidir, qohumudur. Baxmırlar. İndi necə, mən bilmirəm, mən kimə müraciət edeyim. Əzizimiz, prezidentimiz. Bəs mən neyinim? Mən xalqın vətəndaşıyam da, sizin vətəndaşam. Mən sizdən böyük kimə müraciət edeyim, deyim. Dərdimi kimə deyim. Baxan yoxdur. Hara gedirsən, elə belə də qayıdıb gəlirsən. Mən bilmirəm, vallahi. Adi evimə telefon çəkdirmək istədim. Burada hamıya 40 manata məhlədə çəkdilər. Mənə çatanda deyir ki, 210 manat gətir, sənin evdə çəkim. Deyirəm, niyə görə? Mənim atam yox, qardaşım yox, vəzifəli atam olmayıb. Mən özüm dişimlə dırnağım bu evi düzəltmişəm. Niyə görə mənə çatanda belə oldu ki? Yoxdur, qayda qanun yoxdur. Hər yerdə yerli bazlıq, qohum bazlıq belə olmaz axı. Gözəl prezidentimiz, biz sizi seçmişik, sizə səs vermişik, sizə inanırıq. Sizin o yalnızda o əhatəmizdə olan məmurlar var ki, onlar işə baxmırlar. Yazdığımız məktuba cavab göndərmirlər, saymırlar bizi. Görür kasıbdır, yəsi yoxdur, heç it yerinə qoymurlar bizi. Və biz dərdimizi kimə deyək, hansı, bu necə ölkədir, hansı biz ölkə ağız açaq ki, vəziyyətimiz belədir. Sizə inanırıq, xahiş eləyirik. Məcbur olmuşam, mən indi sözümü belə deyim. Axı, bu məktubları mən göndərmişəm, bax, hamısını, hər yeri yazmışam. Mən neyin əməliyəm? Mən kimə dərdimi deyim? Bax, Mehriban Əliyevə yazmışam 16-6-cı ay 2020-ci ildə telefon çəkilməsi barədə. Heç nə, nə bu barədə bir xəbərdarlıq olub, nə bir şey. Əsas mən bu, valla evi də öz dişimlə dırnağımla yaratmışam. 1993-cü ildən ev növbəsindəyim. Bu da mənim arayışımdır. Mənzil təsərrüfatı istehsalat istismar idarəsində. İşləmə ilə mənzil növbəsində dayanmışam. İndiyə nəcə vermədilər, vermədilər. Gəlib gəlməkdən bezdim. Axır mən öz gücümə bu evi düzəltmişəm. Heç kəs mənə kömək eləməyib. Heç bir yardım indiyə nəcə görməmişəm. Az təminatda ali olmuşam, aliyəm. Amma ki, mən heç kim mənə köməkli göstərməyib. Mən öz gücümə, mən öz sağlamlığımı istəyirəm ki, mənim bu dizim düzəlsin, mən gedim işləyim, öz uşağımı özümü saxlayım. Mən də yemək istəyirəm. Mən nə eləməliyəm, mən hara getməliyəm? Məni şikəst eləyib, sinəsinə döyüb çıxarım, mənə atıb elə şey olar. Sən məni işlər müqaviləsiz, indi xoşun gəlmədi, şikəst elədin, çıxart mənə at günə. Belə şey olar. Və biz kimə inanaq, kimə deyək dərdimizi, xahiş eləyirik. Bu barədə ölçü götürür.